Təşəkkürlərim olacaq geyimimə görə. Təbii ki, Taxtalı Butika kişi geyimləri mağazasından xatırladım ki, Park 20 shopping ərazisində yerləşən bu məkan məhz sizlər üçün yeni fəaliyyətə başlayıb. Ən gözəl geyimlər, türk modelləri məhz bu məkanda əldə edə bilərsiniz. Fərqli kişi geyimlərini məhz bu məkandan əldə edə bilərsiniz. İnanıram ki, bir gün bizim dəyərli dostumuz Elnar da bu məkana baş çəkər. Doğrudan da çox zövqlü geyimlər var.